Həllasın həmişə onu arvadına soxum. Anasına bağışlığına soxum. Ölüsünün coruna soxum. Siz də soxasınız. Laçın Məmişov deyən Laçın Məmişov kimdir ki? Üç dənə uşağınla arvadını boşayıb hansısa qıza sataşdığı yerdə tutub götünü dağıtmışlar. Laçın Məmişov kimdir? Arvadı qəhbənin biridir dana. Laçın Məmişov anası qəhbənin biridir dana. Kimdir mənə deyirsin? Laçın Məmişov. Mamışovdur o, Məmişovdur, öyle Mamışovdur.